Selam. Yeni bir kısa meslehallini sizinle bölüşürüm. Ümid ederim ki bu mesele sizin için faydalı olur. Önce sualı izah edirəm. Ozon ve oksigen gazları karşılığında ozon kütlə payını hesablayın. Ozonator məsələsidir. Gördüyümüz kimi oksigenden nə alınıb? Ozon. Tənliyimizi yazsaq, deməli oksigen alınır ozon. Və əmsallaşdıraq 2-nin 3-ə. Aha. İndi qeyd edir ki, demək, 30 mol gördüyünüz kimi qaz götürülüb və sondakı qaz qarşığı 25 moldur. 30 və 25. Bunların arasında nə qədər fərq görürük? 5 mol azalma baş verib. Yəni bunu bir növ azalmaya görə edəcəyik. Biz baxırıq ki, tənlikdə normalda 3-dən 2-yə gedir. 1 mol azalma olur. Və 1 mol azalma olan zaman, 1 mol azalma olan zaman nə qədər ozon alınır? Gördüyünüz kimi 1 mol azalma olan zaman 2 mol ozon alınır. 1 mol azalma olanda 2 mol ozon alınır. Bəs baxaq, 30-dan 25-ə keçəndə 5 mol azalma olsa nə qədər ozon alınır? Tapırıq ki, 10 mol ozon alınır. Deməli, 25 mol qarışığın 10 mol nəymiş? Ozon. Yəni, 15 molda artıq qalan oksigen olacaq və ozonun kütlə payını istəyir. Ozonun kütlə payını istəyir. Deməli, biz müəyyənləşdirdik ki, bunu bura qeyd edək ki, yadımızdan çıxmaya. Biz burada müəyyənləşdirdik ki, son qarışıqda 10 mol ozon, deməli 15 mol oksigen var. İndi biz bunların kütləsini tapaq. 10 mol ozon nə deməkdir? 10 vur 48, 480 qram. Aha. Bəs 15 mol, deməli, oksigen nə deməkdir? 15 vurulsun 32. O da edəcək, səhv etmirəmsə, o da elə 480 edəcək. Deməli, bu da etdir 480. Deməli, hər ikisinin son qarışıqda kütləsi nə qədərdir? 480 qramdır. Həm də hardan bilə bilərsiz? Baxın, bu da 30 atomdur, bu da 30 atom. Bunların kütlələri necə olacaq? Bir-birinə bərabər olacaq. Kütlələr bir-birinə bərabərdirsə, demək, bunun kütlə payı, hər birinin kütlə payı sistemdə nə qədərdir? 50%, yəni yarı-yarıyadır. Və yaxud da ki, lap tapmaq istəsəniz, omega bərabərdir. 480 biz 480, eləyəcə 960. 960, sürətdə ozonu tapdığımız onun kütləsi vur 100, eləyəcə neçə faiz? 50%. Bu şəkildə həll edib tapa bilərsiniz.